Əməkdar artist Almaz Mustafayeva vəfat edib. Big Az xəbər verir ki, 71 yaşlı aktrisa bugün dünyasını dəyişib. Qeyd edək ki, Almaz Mustafayeva 1949-cu il oktyabrın 1-də Ağdamda dünyaya gəlib. Azərbaycan Film Kino Studiyasının nəzdində 3 illik kino aktyorluq kursunu bitirib. 1968-ci ildə kino studiyada rejissor köməkçisi işləyib. 1970-ci il iyunun 1-dən Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının aktrisası olmuşdur. Allah rəhmət eləsin.